Müdafiə Nazirliyinin yaydığı məlumata görə Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Hüseynov Ceyhun Tofiq oğlu iyunun 9-da Naxçıvan Muxtar Respublikasının Sədirəy rayonunun günlük yaşayış məntəqəsi istiqamətində naməlum şəraitdə itkin düşüb. Doğru xəbər Azərbaycan Axaraza istinadən xəbər verir ki, erməni mediası əsgərimizin Naxçıvan istiqamətindən Ermənistana keçdiyini yazıb. Sputnik Ermənistan bildirib ki, hərbiçimiz Dərələyəzin Areni kəndi yaxınlığında saxlanılıb. Məlumatı rəsmi olaraq hələ ki, nə Ermənistan Müdafiə Nazirliyi, nə də Milli Təhlükəsizlik Xidməti təsdiqləyib. Əlavə məlumatlar veriləcək.